İndi yenə də dərs vəsaitimizdə növbəti bir çalışmadır. X və Y kəmiyyətləri düz mütənasib olarsa, aşağıdakı cədvəli tamamlayın. Düz mütənasibliyin düsturuna görə Y bərabərini K vurat X ilə funksiyamız. Mütənasibin gəmsalı K'nı tapanda, buradan K'nı tapanda K bərabər idi, Y bölürdük X'a. Deməli, bu cədvəlin elə bir daması ilə işləyirik ki, orada bizim üçün həm X'in qiyməti məlum olsun, həm Y'in. Nə məlum kəmiyyət K'dır, K'nı axtaraq. Deməli, Y 2 olanda X 4 olur. Onu da gətirib burada Y'in yerinə 2'ni. X'in de yerini 4'ü yazın, mütənasibin gəmsalını tapıram 2'də 1 və yaxud 0'da 5. Aha, mütənasibin gəmsalımız 0'da 5'dir. X'in yerini 3 yerdirlər. Deməli, K'nın yerinə, onda funksiyamı yazın. Buradan da çıxır ki, mənim funksiyam Y bərabər imiş, 0'da 5, X funksiyası. Funksiyanın düsturunu aldıq. Düstura görə Y X'in mütənasibdir. Özə düz mütənasibdir. Mütənasibin gəmsalı 0,10'da 5 olmaq şərtində. X-də 3 veriblər. X-in 3 qiyməti 0,10'da 5-ə vurulur. Y-in 3-ün 1,10'da 5-ə alır. X-in 5 qiyməti 5-i 0,10'da 5-ə vurulur. 2,10'da 5-ə alır. Deməli, X-imiz 5 olanda Y-imizin qiyməti 2,10'da 5 olur. Y-in qiyməti X-ə böləndə həmişə 0,10'da 5-ə almaq. Yəni, Y verilmiş X-lardan 2 dəfə kiçikdir. İndi burada isə Y-i verirlər. 3. Y-in yerinə 3 qoyuraq və oradan X axtarırlar. 3-ü böləcəm 0,10'dan 5-ə. Deməli, X-im olur burada 6. 6-nı 0,10'da 5-ə vuranda 3 alaraq. X-im 12 olanda 12-ni 0,10'da 5-ə vursan 6 alaraq. Y-im 12 olubdu. X-i tapmaqdan ödür. X, Y-dən 2 dəfə çoxdur. Deməli, X-in qiyməti 12-dən 2 dəfə çox olasaq, o da yəqin ki, 24 edir. Deməli, verilən şərtə görə X və Y arasında düz mütənasiblik anlayışından istifadə edir. Yəni, açar kimi düz mütənasiblik sözü bizim üçün yararlı oldu. Ondan istifadə edib cədvəli doldurduq. Lazım gəlsə, cədvəlimiz hazırdır. Artıq biz funksiyanın qrafikin koordinat müstərisində qura bilərik. Keçək indi növbəti yenə də funksiyanın araşdırılmasına aid növbəti bir çalışmaya. X və Y kəmiyyətləri tərs mütənasib olarsa, deməli tərs mütənasibliyin düsturu Y bərabər idi, biz bu dərsi keçmişik, K bölünsün X funksiyasıdır, buradan nə çıxır? Buradan da alınır ki, K-nın tabanda tənasib kimi X ilə Y-i bir-birinə vurmalıyam. Deməli, X-in Y-i hasili bizə mütənasibli gəmsalı verməlidir. Tərs mütənasib kəmiyyətlərdə dəyişənlərin hasili sabit kəmiyyət olub, mütənasibli gəmsalına bərabər olur. İndi X-in 15 olub, Y-in 5. Biz buradan bu cədvəl yenə də tam cədvəl olduğu üçün X və Y məlumdur. K-nı tapmaq lazımdır. K-dakı X-in Y-in hasilidir. Onda alırıq ki, buradan da çıxır ki, K bərabər imiş. 5-dən 15-in hasılı, yəni 2-yə 75-ə. Onda funksiyamız Y bərabər olur. 75 bölək X-a. Biz cədvəldə verilən funksiyanın düsturunu aldıq. Düsturu biləndən sonra X-in qiyməti məlumdursa Y-i tapacaq, Y-in qiyməti məlumdursa X-i tapacaq. Burada Y-də 1 veriblər. Deməli, Y-in yerinə 1 qoysuq, yenilə buradan alınır ki, 75 bölək X bərabər birə. Tənasib kimi buradan da çıxır ki, X bərabər imiş 75-ə. Deməli, biri neçəyə vursam 75 eləyər. Tərs mütənasib kəmiyyətlərdə hasillər sabit olmalıdır və sabit üçün də 75 almışıq. Deməli, biri 75-ə çatdırmaqdan ötürü X-imin qiyməti gələr 75 olar. İkinci variantda X-i 5 yerindən digirik nə məlumdur? X-dən Y-in hasil yenə də 75-i tamamlamalıdır. İndi 5-i neçəyə vursaq 75 eləyər. Yəqin ki, buradan da 15 olduğunu tapa bilərik. Deməli, X-in 5-i isə funksiyada X-in yerinə 5 qoyardım. 75-i 5-ə bölüb, Y-ə 15 alardım. Və yaxud məntiqlə də məsələyə gelib nəticəni almaq olar. X-in 3-dir.
kısmen Y'in hasili 75'i tamamlamalıdır. 3'ü geçeye vurun ki 75 olsun. Yəqin ki burada da Y'e 25 tapacaq. Deməli X'in üçlüyü, aparıq üstünde X'in yerine 3 koysaq, 75'i çövürdük, Y'e 25 alalım. Y'in payı 0,5'dir, X'in payı nə məlumdur? Deməli X'i tapmaqdan ötürü 75'i bölməliyə 0,5'e. Burada deməli buna X bərabərdir. 75'i böləcəm 0'dan 10'da 5'e. Virgülü açsaq buna 5 sıfır gələr. 75'i böləcəm 5'e böləcəm 15, 0'da da çıxır 150. Deməli x'imiz neçə olur? 150. 150'ni 0,5'e vursaq. Nəticədə virgülü bir rəqəm açsaq 75'e gələr. Deməli x'in 150 isə y'nin 0,5 olmalıdır. Hasılın səlindən 75 olmalıdır. X'i 1 verirlər. İndi 1'i neçəyə bırak ki 75'e çatsın? Əki səqdirdə X'in yerine 1 qoyanda 75'i 1'e bölsün. Deməli, Y'e 75 alalım. Yenə də təkrar edirəm. Bu cədvəli, bu qayda ilə doldurma, şərtdə verilən tərs mütənasib sözünə əməl etdik. Tərs mütənasib anlayış, X'la Y'in hasilinin sabit olması deməkdir. Məxrəc dəyişər, kəsim qiyməti dəyişər, ancaq onların hasili olan mütənasiblik əmsalı hər bir hal üçün sabit qalar. Deməli, bununla da funksiya anlayışının tətbiqinə aid biz bəzi çalışma növünə baxdıq, çalışmalar həllinə baxdıq. Qalan çalışmalar dərs vəsaitimizdə, qalan çalışmalar isə siz şagirdlərin ixtiyarına buraxılır, sərbəst işləməyə çalışın, eləyə bilmədikləri üçün növbəti dərsə araşdıraraq, sizlə köməkləşib araşdıraraq. Hələlik uşaqlar, sağ olun. Bugünkü dərsimizdə belə yekunlaşdırdıq.